Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, xoş gördük hər birinizi. Mən təlimçi Gülşən Həşimova. Məlum olduğu kimi, istər MİQ, istər sertifikasiya imtahanına demək olar ki, az bir vaxt qalıb, az bir vaxt ərzində maksimum dərəcədə nə etməliyik, çalışmalıyıq. Mən də sizlərə dəstək mahiyyətli izahlarımı təqdim etməyə çalışıram. İnşallah imtahana qədər də sizlərlə birlikdəyəm. Dəstək mahiyyətli izahlarımı sizlərə təqdim edəcəm. Bugün də sizlər üçün sertifikasiya imtahanında qarşınıza çıxa biləcək modif tipli Azərbaycan dilindən testləri təqdim edəcəm. Bu o demək deyil ki, ancaq sertifikasiya imtahanına hazırlaşanlar baxa bilər. Xeyr, MİQ imtahanına hazırlaşanlar üçün də Azərbaycan dilindən çox gözəl modif tip testlərdir. Yəni, imtahanda qarşınıza çıxa biləcək sual tipləridir. Həmçinin də sertifikasiyada qarşınıza çıxa biləcək sual tiplərindəndir. Çalışacağım izahları. Aydın şəkildə sizlərə izah edeyim. İnşallah izahım sizlər üçün faydalı olar. Əgər faydalı olarsa, öz dəyərli şərhlərinizi mənimlə bölüşməyi rəylərdə unutmayın. Həmçin izahımı da bəyənirsinizsə, bəyənməyi unutmayın. Bir məsələni də nəzərinizə çatdırmaq istəyirəm ki, kanala əgər abunə olmamısınızsa, mütləq şəkildə abunə olun ki, izahlar paylaşılanda avtomatik sizə bildiriş şəklində gəlsin və daxil olub izləyə biləsiniz. İndi isə gəlin keçək testlərimizin izahına. Başlayaq birinci testimizdən. Deməli, birinci testimizdə deyir ki, qoşmalarla bağlı səhv fikri müəyyən edin. Aha, gəlin oxuyaq. Sözə bitişik və bitişik həm də ayrı yazılır. Bəli, doğrudur. Məsələn, ilə qoşması. İlə qoşması həm ayrı yazılır, həm də lalə şəklində şəkilləşmiş forması. Həm ayrı yazılır, həm də bitişik. Yəni, nümunə kimi mən sizə bunu göstərdim. Deməli, birinci doğrudur. Birincini çıxıram. Mənə səhv lazımdır. Gəlin ikincini oxuyaq. Qoşma qoşulduğu sözlə birlikdə cümlənin xəbəri ola bilir. Bəli, yeganə nitqi səsidir ki, köməkçi nitqi səsidir daha doğrusu. Qoşulduğu belə deyim, sözlə birlikdə cümlənin istənilən üzv funksiyasında iştirak edə bilir. Məsələn, bax, bu güllər sənin üçündür. Baxın, gəlin yazaq elə bura sənin üçündür. Bir dəqiqə, bura sığmadı. Gəlin, aşağıdan yazaq. Gəlin, belə yazaq. Sənin üçündür. Üzürlü sayım, biraz səliqəsiz oldu. Sadəcə tez yazmağa çalışıram ki, əsas izahı verim. Hə, deməli, baxın, bu güllər sənin üçündür. Sənin üçündür. Burada üçün nədir? Üçün qoşmadır da düzdür. Baxın, cümlənin birlikdə xəbəri olub. Sənin üçündür. Hə, ona görə deməli bu fikirdə doğrudur, ikində çıxırıq, bizə səhv fikirlər lazımdır. Ona görə 1-2 çıxdıq, keçək 3-ə. Qədər kimi tək qoşmaları məsafə bildirir. Gəlin baxaq, məsələn, evə kimi, evə qədər. Hə, bu ilə razıyam, amma tək, tək axı məsafə bildirmir. Bu dək olsaydı məsafə olardı. Məsələn, evə dək, amma tək axı məsafə bildirmir. Ona görə elə bu fikir səhvdir. İkisi doğruldur, amma biri səhv edir deyənə deməli bu fikir səhvdir. Üçü götürəcəyik. Sonra baxaq, əvvəl, sonra qabaq qoşmaları ismin yönlük anına qoşulur. Gəlin, baxaq. Məsələn, səndən əvvəl, damdən, çıxışlıq ala qoşuldu axı. Yönlük ala qoşulmadı. Deməli, səhv olan bir də budur. Dördüncü. Sonra baxaq, beşinciyə. Qoşma əsas nitq hissəsi ilə amonim ola bilmir. Niyə ki, ola bilir axı? Məsələn, elə gəlin, əvvəl, baxın, burada elə əvvəl, sonra qoşmalar zərfindən amonim olur. Deməli, ola bilir. Bu da yanlış fikirdir. Bizə nə lazım? Deyə yanlışlar. Deməli, 3, 4, 5. C variantı. Çalışıram səhv olan cavablarda, doğru olan cavablarda izah edeyim ki, yəni təkcə ötəri testi yox, ümumi izahla tanış ola biləsiniz. Əgər hər hansısa bir şey nələrsə də qaranlıq qalarsa, rəyə qeyd etməyi unutmayın. İndi keçək növbəti testimizə. Deməli, növbəti testimizdə bildirir ki, cümlələrdən biri çıxışlı qaldı olan isimlə başlayır. Aha, çıxışlı qaldı olan isimlə. Gəlin, baxaq, qorxaqlardan nə qorx, nə yazığın gəlsin. Baxın, qorxaq sözündə, qorxaqlar sözündə, qorxaqlardan sözündə daha doğrusu, qorx sözün kökü, aq şəkilçi, leksik şəkilçi. Deməli, qorxaq nə olur? Qorxaq sifətdir də, düzdür. İsimləşmiş sifətdir. Sifətdirsə, mənə axı deyir, isimlə başlasın. İsimlə başlasın deyirsə, bu isimlə başlamır. Qorxaq sifətdir.
Sifətdə sadəcə isimləşib. Yəni belə deyək də, sizə bir dənə sadə bir misal göstərim. İki bacıdır, əkiz. Günay, Gülay. Hə, bunlar bir-birlərin paltarını geyinirlər. Amma bir-biri ola bilərlərmi? Yəni Gülay, Günay, Günay da Gülay ola bilərmi? Xeyr. Ya eynən nitq hissələrdə ən rahat yolu öyrədim sizə. Məsələn, bax, qorxaqlardan sözü, qorxaq sözü sifətdir, amma isimləşib. Bu o demək deyil ki, isim olub. Hə, bizə də deyir ki, cümlələrdən biri çıxışlıq halda olan isimlə başlayır. Bu sifətlə başlayır. Çıxışlıq halda sifətlə başlayır. Yəni, isimləşib də sadəcə. Ona görə bunu çıxıram. Sonra keçək növbəti B variantına. Hansı şagirddən dərs soruşsan, burada ümumiyyətcə heç çıxışlıq al, nəinki çıxışlıq al, burada hansı sualı var, bu ona görə bunu da çıxıram. Özə fikir verin, deyir başlayır, yəni əvvəli çıxışlıq al isim olsun. Aha, sonra C baxa, oxuyanlardan ən çox Arif diqqəti cəlb etdi. Baxın, oxuyanlardan, burada oxu, an, ən, feili sifət şəkilçisidir və isimləşib. Feili sifətdir, burada da deməli isim yoxdur, isimlə başlamır. Bunu da çıxıram. Sonra xoşbəxtdən, xoşbəxtliyin səbəbini soruşdular, bilmirəm dedi. Hə, indi gəlin, baxın, xoşbəxtdən. Burada xoş və bəxt mürəkkəb sifətdir. Baxın, xoş və bəxt sözlərindən yaranmış mürəkkəb sifətdir. Mürəkkəb sifətdirsə, bizə axı deyir isimlə, isim deyil axı, hə, ona görə bunu da çıxırıq. Son olaraq Y variantına baxaq. Qazetdən oxuyurdu bütün xəbərləri. Qazetdən. Nədən? Qazetdən. Deməli, doğru cavab olacaq. Y variantı. Doğru cavabımız oldu Y. Digər variantları da izahım verdim ki, nəyə görə olmur. Keçək növbət testimizə. Növbət testə keçmədən əvvəl sizə bir məsələni nəzərinizə çatdırım. Əgər bizim dərslərimizə qoşulmaq istəyirsinizsə, 055-280-59-24 nömrəsində əlaqə saxlaya bilərsiniz. Dərslərimə qeydiyyata düşə bilərsiniz. İstər MİQ olsun, istər sertifikasiya yeri olsun. Hal-hazırda da qruplarımıza qeydiyyat davam edir. İndi isə gəlin keçək növbəti testimizə. Aha, növbət testimizdə deyir ki, hansı cümlədə düzəltmə zərf saydan yaranmışdı? Aha, düzəltmə zərf olsun, amma saydan yaransın. Gəlin baxaq, Əli bərkdən deyib gülür, səsi bağın bir tərəfindən o biri tərəfinə deyək çatırdım. Aha, burada bərkdən sözü var və zərfdir, razıyam, amma saydan yaranıb mı? Xeyr, bərk sifətdir, sifətdən yaranıb. Ona görə A variantını çıxırıq. Keçək B-yə. Çoxluq hər zaman haqlı olmur, oğul. Burada da deyir, saydan yenə zərf olsun, amma burada çoxluq zərf deyil, axı çox saydı, razıyam. Amma çoxluq isim yaradıb, ona görə B-ni də çıxırıq. Sonra keçək C-yə. C-də deyir ki, bu hadisə çoxdan baş vermiş, artıq hər kəs unutmuşdu. Çoxdan, baxın, çox sifət, özür istəyirəm, saydı, çox saydı və dandən şəkilçisi artırılıb və çoxdan olub zərf. Nə zaman? Çoxdan. Fikir verin, sual da verirəm. Nə zaman? Çoxdan. Həm də bir məsələni nəzərinizə çatdırım ki, dandən şəkilçisi də amonim şəkilçidir. Mən bundan əvvəlki izahlarımda da bir çox məqamlara toxunmuşam amonim şəkilçilər məsələlərinə. Yəni, kanalımda izahlar var, daxil olub baxa bilərsiniz. Məhz buna görə də bildirirəm ki, kanalıma abunə olun ki, izahlar paylaşılanda artıq geri qalmayasınız, anındaca xəbərdar olasınız. Hə, deməli, buradan da fikir verin, çoxdan baş vermişdi. Nə zaman? Çoxdan. Burada çox da nədir? Saydı. Ona görə elə doğru cavabımız C olacaq. Amma gəlin D-yə də baxaq, G-yə də baxaq, bunları da xırdalayaq, görə niyə bunlar ya, düzgün olmadı. D-də deyir ki, işdən yorğun çıxan İlham hərdən anasına baş çəkərdim. Aha, hərdən sözünə baxaq. Hər nədir? Hər əvəzlikdir. Dandan zərf düzəldib. Hərdən nə zaman? Amma əvəzlikdən düzəldib də, saydan düzəltməyib ki, mənə say lazım idi. Ona görə D-ni də çıxıram. Y-yə baxaq, bir gün rəhmətlik bizə qonaq gəlmişdi, onda sən balaca olardın. Onda zərfdir, nə zaman? Onda. Amma o əvəzlikdir. Yenə də bu ona görə bunu çıxırıq, bizə say lazım idi və tapdıq ki, C variantında bu hadisə çoxdan baş vermiş, artıq hər kəs unutmuşdu. Doğru cavab oldu C. Sonra keçək növbəti testimizə. Deməli, dördüncü testimizdə deyir ki, deyilişi ilə yazısı fərqlənməyən sözü müəyyən edin. Aha, gəlin bir-bir baxaq. Şərəflə sözü şərəflə. Baxın, bu şəkildə tələffüz olunacaq. Şərəflə. Şərəflə şəkildə tələffüz olunacaq. Deməli, fərqləndi. Bəli, bu fərqləndi. Bunu çıxırıq ona görə.
Sonra baxaq, saxtakar sözünə baxaq. Saxtakar, baxın bura yazıram. Necə tələffüz olunacaq? Bu D olacaq. Saxtakar. Saxtakar. Bu D olacaq. T, D-yə keçəcək. Çoxu deyir ki, müəllim, saxtakar saxtakar olur. Xeyr. Kardı, keçdi. Bu şəkillər Fars mənşəli şəkillərdir. Yəni, Fars dində söz bildirir. Ona görə bunlar dəyişmir. Yəni, bu şəkillərdə dəyişmə olmur. Ona görə C variantı dəyişdi, T dəyişdi. Bax, kar dəyişmədi, bu hissə dəyişmədi. Ha, bax, bu hissə dəyişdi. Sənətkar sözündəki T, D-yə keçdi. Deməli, C də dəyişdi, amma mənə fərqlənməyən lazım idi. Ayda baxaq. Ayid olacaq bu şəkildə. Deməli, aid. Özdə A uzanacaq, aid olacaq. Bu da fərqləndi. Deməli, bu üçü fərqləndi. İndi sonra baxaq faizə. Faiz şəklində. Faiz. Burada da uzun tələffüz olunacaq. Faiz. Deməli, bu da fərqləndi. Bir dənə fəal qaldı. Gəlin fəala baxaq. Və al. Baxın, necə yazılıb? Elə də tələffüz olunacaq. Heç nə bir fərq olmayacaq. Elə doğru cavab olacaq D variantı. Çünki görsünüz, fəal sözündə heç bir fərq olmadı. Sonra keçək növbəti testimizə. Növbəti testimizdə deyir ki, feildən düzələn sifətin işləndiyi bəndi müəyyən edin. Aha, feildən düzələn sifətin işləndiyi. Baxaq birinci A variantına. Qıraq söz. Ümumiyyətcə, qıraq söz sadə sözdür. Bunu çıxıram. Sonra baxaq zarafatçıl sözünə. Zarafatçıl sözündə zarafat isimdir. Ondan sifət yarandı. Biz amma deyək ki, sifətin işləndir, feildən düzələn sifət olsun. İsimdən burada sifət düzəlib. Zarafat isim, cıl artırılıb olub zarafatçıl. Ona görə bunu da çıxıram. Yara sözü. Yarmaqdan yara yaranıb, isim yaranıb, bizə sifət lazım idi. Ona görə bunu da çıxırıq. Gedən, get sözündə an artırılıb feili sifət yaranıb. Bunu da çıxıram. Amma açığa baxın, açmaqdan, aç nə et, aç, açdan açıq yaranıb, sifət yaranıb, açıq necə? Hələ doğru cavabımız Y variantı oldu. Keçək növbət testimizə. Nə o gəlirdi, nə də mən nümunəsində işlənmiş bağlayıcıların mənada növünü müəyyən edin. Aha, baxın, asandı. Nə o gəlirdi, nə də mən. İnkardır da, yəni inkar edir. Ki, yəni nə mən gəlirəm, nə o gəlir. Yəni, heç birimiz gəlmirik, inkar edir. Doğru cavab olacaq, C variantı. Sonra keçək növbəti testdə. Hansı qoşa samitli sözlərin yazılışı, tələffüzü, deməli, yazılışı ilə tələffüzü fərqlənmir. Aha, fərqlənməyən istəyir. Baxın, tıqqıltı olacaq, tıqqıltı. Q-ya keçəcək, deməli, bu fərqləndi ilə bunu çıxıram. Təfəkkür olacaq, təfəkkür, güyə keçəcək, bu da fərqləndi. Ədəbiyyatda yının biri düşəcək, yenə fərqləndi. Sonra baxaq, deməli, tələffüzdə, səddarda, səddar olacaq, dıya keçəcək, yenə fərqləndi. Bir dənə qaldı, D variantı, məddat, güllə. Deməli, 7-də doğru cavab oldu, D variantı. Fərqlənməyən. Məsələn, sizə belə bir şey deyim. Qoşa lı-lılardır, dı-dılardır. Sonra, məsələn, qoşa gələn bəzi samit səslər var ki, onların ümumiyyətcə tələffüzü fərqlənmir. Hə, onlara diqqətli olmaq lazımdır. Sonra keçək növbəti testdə. Fikirlərdən biri səhvdir. Aha, səhv fikir lazımdır bizə. Baxaq. Çox mənalı sözlər bir-biri ilə müəyyən bağlılığı olan və yaxın mənaları bildirən sözlərdir. Bəli, bir-biri ilə bağlılığı olur və yaxın mənalı bildirir. Məsələn, sizə bir dənə misal göstərim. Baxın, çox mənalı söz nə deməkdir? Yəni, bir dənə həqiqi məna olsun. O həqiqi mənadan sonra isə törəyən mənalar olsun, yəni məcazi mənalar. Amma həqiqi mənan mütləq olmalıdır. Bax, məsələn, insanın başı, bu həqiqi mənada düzdür, başımız var da. Hə, bir də var, deyirəm ki, tutaq ki, kəndin başı, binanın başı. Hə, gördünüz, bunlar artıq törəyən məcazi mənalardır. Hə, indi bu məsələn, sizə bir dənə belə rahat bir üsul öyrədim, bir metod. Tutaq ki, bax, bu əlimizdir, çox mənalıqla bağlı. Ən sadə, həyatla əlaqəli formada çalışıram, başa salım sizə. Deməli, bax, gəlin əl üsulundan istifadə edək. Ələ oxşadısa, bu bizim əlimiz. Buraya yazaq insanın başı. Bax, əlimizin içi əsas hissədir, düzdür. İnsanın başı.
İndi bu barmaqlarımıza baxın. Bu barmaqlarımız elə bir əlin içindən törüyüb də. Deməli, həqiqi mənam insanın başı doğrudan da var da. Düzdü başımız var. İndi barmaqlarımıza baxaq. Məsələn, bura deyək kəndin başı. Kəndin başı. Kənd. Bura yazaq məsələn bina. Bina. Və ən qədər yəni misal göstərmək olar. Hə, baxın müəllimlər, kəndin başı var. Kəndin başı var. Yoxdur axı. Ya bu məcazi mənadadır da. Amma fikir verin, əsas mənası ilə məcazi mənalar arasında oxşarlıq var. İnsanın başı ilə kəndin başı, insanın başı da yuxarı hissədədir. Kəndin başı da deyəndə yəni üst hissə yuxarı hissə nəzərdə tutulur. Binanın başda deyəndə, yəni üst hissə, yuxarı hissə nəzərdə tutulur. Fikir verirsiniz, məcazi mənada da olsa, əsas mənayla, yəni həqiqi məna, məcazi mənasında bağlılıq var. Hə, deməli, buradan sizə çalışdım, çox mənalı haqqında da məlumat verim. Deyir, A-da çox mənalı sözlər bir-biri ilə müəyyən bağlılıq olan və yaxın mənalı sözlər. Gördünüz, fikri təsdiq etdi ki, doğrudur bu. A düzdür. Çox mənalı sözlər bu və ya digər cəhətdən bir-birinə oxşayan əşyaları yaxud oxşar əlamət və hərəkəti bildirir. Bəli, oxşar hərəkət və ya əlaməti bildirir. Düzdür, bayaq da gördük, biz bunu isbat etdik. Sonra baxaq C-yə. Dilimizdəki çox mənalı sözlərin çoxu isim, sifət və feillərdən ibarətdir. Bəli, bu da doğrudur. Əsasən isim, sifət, feillərdən ibarət olur. Sonra D-yə baxaq. Dilimizdəki bütün sözlərin çox mənalı xüsusiyyəti var. Xeyr. Bütün sözlərin çox mənalı xüsusiyyəti yoxdur. Belə deyim də, bütün sözlərin bir baxımdan, gəlin sizə bir dənə misal göstərək, tutaq ki, kitab sözü və yaxud qələm sözü. Bunu biz necə çox mənada istifadə edə bilərik və yaxud bir çox misal göstərmək olar. Yəni, bunu biz çox mənalıq söz oldu ki, məcazi mənada işlənsin. Yəni, hamısını məcazi mənada işlədə bilmərik, elə səhv fikir dedim. Sonra keçək 9-a. Cümlələrdən birində mücərrəd mənalı isim işlənib. Aha, mücərrəd mənalı ismi istəyir bizdən. Deməli, Aydanın iki bacısı, bir qardaşı var. Bacı, qardaş, Aydan hamısı konkret isimlərdir, mücərrəd deyil. Sonra baxaq B-yə. Çalışqan şagird ata-anasının üzünü ağ edər. Çalışqan sifətdir, bizə amma isim lazımdır. Ona görə bu da getdim. 100 fikir bir borc. Baxın, fikir. Fikir mücərrəddir. Hələ bizə bu lazım idi. Mücərrəd istəyir, elə C variantı doğrudur. Baxın, məsələn, D-yə baxaq. Yaylaqlardan yaxşı su olur. Deməli, baxın, sudur, yaylaqdır, hamısı konkretdir də. Ona görə bu da olmaz. Dəniz də konkretdir. Ona görə bir dənə qalır C variantımız. Sonra keçək növbəti testimizə. Aha, növbəti testimizdə deyir ki, mürəkkəb sifətin əmələ gəlmə yollarından biri yanlışdır. Aha, A variantında yaxın mənalı sözlərin birləşməsi ilə, bəli, bu məsələn, gözəl göyçək. Bax, görürsünüz, yaxın mənalıdır, mürəkkəb sifəti yaradıb. Düzdür. B variantını saxlayıram, sonda B-yə qayıdacam. C-yə baxaq, bitişdiricilərin köməyi ilə, məsələn, bəli, ba, bir də a bitişdiricisinin köməyi ilə yaranır. Məsələn, misal göstərə bilərik ki, sizə bir məqamı deyim, mürəkkəb sifətlərlə bağlı. Tutaq ki, başa-baş sözü. Başa-baş sözündə fikir verin, a şəkildisi var. Çünki bizdə bax, burada ha, ha, aha ancaq ismi düzəldir. Yəni, mürəkkəb isim düzəldir. Bax, məsələn, vur, ha, vur. Mən istədim buna sonda toxunum, amma gördüm ki, elə əvvəldə toxunum ki, çünki doğru cavabımız budur. Vur, ha, vur. Bax, vur, ha, vur nədir? İsim yaradır da. Hələ ona görə doğru cavabımız budur. Amma narahat olmayın, digər variantlar da indi izah edəcəm. Qeyri sözünün kömək ilə. Baxın, qeyri müəyyən. Hə, gördünüz, qeyri. Sonra, məsələn, sadə və düzəltmə sözün birləşməsi ilə, bəli, buna da məsələn, bir sadə, bir də düzəltmə sözünü əlavə edirik, görürük ki, alınır. Bu da doğrudur. Deməli, bir dənə ha bitişdiricisinin köməyi iləndir ki, bu ancaq ismə aid xüsusiyyətdir. Ona görə B variantı bizim doğru cavabımızdır. Nəzərinizə çatdırım ki, çalışdım sizə qarşınıza çıxa biləcək maddi tipli testlərin izahını verim. İnşallah izahım sizlər üçün faydalı oldu. Faydalı oldusa qeyd etdiyim kimi bəyənməyi, öz dəyərli şərhlərinizi mənimlə bölüşməyi unutmayın. Aşağıda əlaqə nömrəsində qeyd etmişəm 055-280-59-24 nömrəsində əlaqə saxlayıb həm MİQ üzrə, həm sertifikasiya üzrə dərslərimizə qeydiyyata düşə bilərsiniz. Sağ olun, salamat qalın və hər gün kanalımı izləmədə qalın ki, yeni nələrsə öyrənə biləsiniz.